Ki qadın tərəfindən səni sevirəm sözünü eşitməyə çox ehtiyaclı deyil. Bir iki dəfə deyəndə, bildim də 15 il qabaq demirsən, bilirəm. O sizə demirlər heç. Demirlər, bəli. Amma qadınların, misal olaraq deyirəm, bu sözü eşitməsinə ehtiyac var. Qadınlar xoşlayır ki, onlara sevgi ifadə olunsun. Bunu Peyğəmbərimiz də buyurur. Buyurur ki, əgər kişilərdə də bu çoxalıbsa, yaxşı hal deyil yəni. Deyirsiniz, kişilər də belədirsə bu... Biz nəsə qadından deyəndə kişilər də belədir, kişidən deyəndə deyirlər qadınlar da belədir. Amma misal üçün, ailə qurularkən bu fərqlər nəzərə alınmır. Bunu misal olaraq deyirəm. Ailənin ümumiyyətlə mahiyyəti nədən ibarətdir? Ailə nə üçün qurulur? Gözləntilər, bilirsiniz, həmin o qeyd elədiyim kimi, həmin o individualist düşüncənin, insan mənfəətinin məhvər təşkil etdiyi düşüncənin hakim olduğu cəmiyyətlərdə ailə nə üçün dağılır? Ailə tələb əsasında formalaşır. Hər bir fərd deyir ki, qarşı tərəf mənə necə xidmət edəcək? Nəticədə onun gözləntiləri doğru olmayanda ailə dağılır. Amma ailə fəlsəfəsi ümumiyyətlə ailənin budur ki, ailə fədakarlıq ocağıdır. Ailə qurduğun zaman düşünməlisən ki, mən qarşı tərəfə necə fədakarlıq edim? Ailə hüquqi bir təşkilat deyil ki, tələb əsasında formalaşsın. Mən təəssüflər olsun, bu günlərdə bəzi valideynlər övladlarını evlənməmişdən əvvəl onlara nəsihət edərkən deyir, haqqının yeyilməsinə imkan vermə. Bu qızına nəsihət edir. Zahirən yaxşı sözdür ki, bəli, qıza hüquqları uğrunda mübarizə aşlanır falan, amma hüquq uğrunda mübarizənin ən uğursuz yeri ailədir. Ailə bir rəqabət mühiti deyil ki, kim üstələyəcək və kim hüququnu tələb edəcək.